son vaxtlar bizdə gedən yazılar bu nurçuluqla bağlı deyir. Bu hakim komandasının çərçivəsində gedən münaqişə mi deyək, yaxud ruslarda bir söz var, razburkad birə. Yəni mən inanmıram ki, tutalım ki, Elnur Aslanov nurçudur. Və onunla bağlı mətbuatda verilən yazılar, güya, məktublar, bu hamısı boş şeydir. Çünki əvvələn orada xeyli çox köbut səhvlər var. Həm o türk dilin qrammatikasına baxanda, mənim türk dostlarıma müraciət etdim. Onlar dedi ki, bunu Azeri qardaş yazıb, bu türk yazımı, orada səhvlər var. Digər tərəfdən dini baxımdan da səhvlər var. Hiss olunur ki, bunu bizimkilər yazıblar. O, bilirsiniz, burada ləkə kimi gedir. Necə ki, vaxtı ilə tutalım ki, dini qurumun rəhbəri Rafiq Əliyevə qarşı deyirdilər ki, o vahabidir. Bugün vahabi termini, bu ləkə kimi adı insanlara qalıb, indi hakim komandasına isə biraz daha biraz yüksək səviyyədə nurçu kimi gedir. Yəni, bu ləkə kimi gedir. Hansısa bir siyasi aponentə qarşı onu istifadə edirlər. Özdə mən tək Aslanla söhbət getirmək. Haçan mən oxudum ki, güya müdafiə, yeni müdafiə naziri. O da güya nurçudur. Dünə mən oxudum ki, güya məktublar var. Mən, axı o kompüterdə yazılan məktublar da ona görə mənim üçün inandırıcı deyil. Sabah yaza bilərlər ki, Bush mənə məktub yazıb, mən Amerikanın casus, ya da Sarkisyan mənə məktub yazıb, tutabdır, mən erməni casus olacaq. Bu boş yedir. İndiki texnologiya imkan verir ki, belə şeyləri etməyə. Yəni, mən inanmıram ki, konkret olaraq Aslana və digərlər kimin adları çəkirlər, onlar həqiqi mənada nurçudurlar, üstəlik Fatullah Gülənlə bağlıdırlar. Bu, siyasi rəğəbətin bir hissəsi kimi biz qəbul etməliyik. İndi mən dəqiq bilmirəm, onların arasında, konkret olaraq tutalım ki, Elnur Aslanovla Əli Həsənov arasında nə olub, bunun orada pul məsələsi varmı, yaxud digər faktorlar var, amma biləm ki, burada nurçuluqdan söhbət getməz.